Ruslan bəy, gördüyünüz hansı işlərə əsaslanaraq biz deyə bilərik ki, keçən il yaşadığımız problemləri, qış aylarında yaşadığımız problemlərdən söhbət gedir, onları yaşamayacağıq? Mən deyərdim ki, Fidan xanım, yəni keçən il biz qış ayında bəlkə də çox ciddi problem biz görmədik. Yəni, vardı, düzdür, belə deyək də. Bu kütləvi problem olmasa da, istisna bəzi yerində problem var. Ancaq bir il o problemlər, həmin ərazidə olan problemlərə 100% biz əminliklə mən deyə bilərəm ki, o problemlərlə bir illər müəmin abunətlər qarşılaşmayacaqlar. Çünki biz payız-qış mövsümünü hazırlıq işlərimizi əsasən abunətlərin əvvəlki illərdə şikayətləri və 104-də olan problemləri qazın təzyiqi və qazın sərfiyyatına bağlı problemləri əsasında işimizi qururuq. Bir ildə, yəni keçənki ərazilərdən olan problemlərin həlli tam 100% icra edilmişdir. Ona görə də abunətlərimiz tam rahat olsunlar. Bu, belə deyək də, hər hansı bir keçid rejimi deyirlər buna, yəni belə deyək də, qaz təsərrüfatında belə bir məsələ var, keçid rejimi. Çünki təzyiqlərin birdən-birə dəyişməsi və bizim digər avadanlıqların tənzimləyib, yəni müəyyən şəbəkənin normal rejimə salınması bu müəyyən bir vaxt aparır. Ancaq bu iki gündə bu məsələ demək olar tam həllini tapmışdır.